Danışıqlar prosesinin ruhuna, MDB-nin düşənbə sammiti əsnasında aparılmış müzakirələrə zidd olaraq Ermənistan tərəfindən Azərbaycanın işğal olunmuş ərazilərində qanunsuz fəaliyyətin davam etdirilməsi münaqişənin həlli istiqamətində beynəlxalq səylərə xələl gətirir. Bunu Reala Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva dedi. Bu kimi əməllər Ermənistanın sözü ilə əməlləri arasında ziddiyyətin olduğunu, bu ölkənin qeyri-konstruktivliyini və münaqişənin danışıqlar yolu ilə həllində maraqlı olmadığını növbəti dəfə nümayiş etdirir. Azərbaycanın işğal olunmuş ərazilərində Ermənistan tərəfindən məskunlaşmanın aparılması, demoqrafik vəziyyətin dəyişdirilməsi və digər bu kimi qeyri-qanuni əməllərin həyata keçirilməsi beynəlxalq humanitar hüququn kobud şəkildə pozulması deməkdir. Beynəlxalq təşkilatlar, o cümlədən ATƏT-in Minsk qrupunun həmsədrləri qarşısında Ermənistanın Azərbaycanın işğal olunmuş ərazilərində qeyri-qanuni əməlləri məsələsi davamlı sürətdə tərəfimizdən qaldırılır. Qeyd edək ki, Ermənistanın kütləvi informasiya vasitələrində Azərbaycanın işğal olunmuş Kəlbəcər rayonunda Sidney adlı qəsəbənin salınması, həmçinin Araz çayı boyunca işğal olunmuş rayonlarla Ermənistanı birləşdirən yeni yolun çəkilməsi barəsində məlumat verilir. Yeri gəlmişkən, Azərbaycanın Xarici Siyasət İdarəsi, Rusiya Federasiyası Xarici İşlər Nazirliyinin, Ermənistanın baş nazirinin həyat yoldaşı Anna Akopyanın Rusiya Dövlət Dumasının üzvü və digər Rusiya vətəndaşlarının iştirakı ilə Azərbaycanın işğal olunmuş ərazilərinə qanunsuz səfərinə dair şərhində münaqişənin bütün tərəfləri ifadəsinin işlədilməsinin təəccüb doğurduğunu da bildirib. ATƏT-in Minsk qrupunun həmsədr ölkəsi qismində Rusiya Xarici İşlər Nazirliyi çox yaxşı bilir ki, münaqişənin iki tərəfi vardır və bunlar Ermənistan və Azərbaycandır. ATƏT-in 1992-ci il Helsinki Nazirlər Şurasının yekun bəyanatı və digər sənədlərində münaqişə tərəfləri olaraq Ermənistan və Azərbaycan təsbit olunurlar. Hal-hazırda da Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə danışıqlar məhz bu formatda aparılır. Hesab edirik ki, Rusiya Dövlət Dumasının komitə sədrinin müavini Svetlana Jurovanın da bu qanunsuz və münaqişənin danışıqlar yolu ilə həllinə xələl gətirən təxribatçı səfərdə iştirakinin müqabilində Rusiya Xarici İşlər Nazirinin açıqlaması təsirli xarakter daşımır. Azərbaycan Xarici Siyasət İdarəsi Qarabağa qanunsuz səfər edən 3 jurnalistin adının qara siyahıya salınacağını da deyib. Frankofoniya samiti əsnasında güddüyü təxribatçı məqsədlərə nail ola bilməyən Ermənistan, Frankofoniya mətbuatı Beynəlxalq İttifaqının idarə heyətinin bəzi üzvlərini qanunsuz olaraq Azərbaycanın işğal olunmuş ərazilərinə səfərini təşkil edib. Jurnalist etikası və obyektivliyi prinsipinə zidd olaraq bu qanunsuz səfərdə iştirak edən Jean Kouchner, François Dost və Xadice Ridouan adları ölkəmizə girişi arzu olunmayan şəxslər siyahısına daxil ediləcəkdir.